Bakı Ağır Cinayetler Məhkəməsində imişlinin həbsdə olan sabiq icra başçısı William Hacıyevin cinayet işi üzrə bugünə təyin olunmuş məhkəmə prosesi təxirə salınıb. Hacıyevin vəkilləri məhkəmə prosesinə qatılmayıb. William Hacıyevin müdafiəçiləri, xüsusilə də vəkil Elmar Kərimov olmadan məhkəmə iclasının keçirilməsini etiraz edib. Hakim Azər Paşayev müdafiə tərəfi olmadan məhkəmə iclasının keçirilməyəcəyini keçmiş icra başçısının diqqətinə çatdırıb, lakin müdafiəçilərin məhkəmə iclasını qəsdən pozmağa çalışdıqlarını da bildirib. Üç vəkildən biri gəlmirsə, niyə müqavilə bağlayırlar? Belə çıxır ki, bilə-bilə məhkəməni ləngitmək istəyirlər. Müdafiəçilərlə bağlı tədbir görüləcək və dərhal vəkillər kollegiyasının sədrinə müraciət ediləcək deyə hakim deyib. Məhkəmə fevralın 18-nə kimi təxirə salınıb. Qeyd edək ki, William Hacıyev Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən əməliyyatla saxlanılıb.